olsun. Qəbələ TV-nin efirində söz bizdə gündəlik informasiya proqramına baxırsınız. Studiyada mənəm Aydan Həmidqızı. Günün əsas xəbər başlıqları. Atəşkəs rejimi yenidən pozulub. Əməkdaşlarımız Qəbələnin Neç qəsəbəsində olublar. Ağsuda dağlıq ərazidə yanğın hadisəsi baş verib. Əli Əsədov bu xanıma vəzifə verib. Beşbarmaq dağında köməksiz vəziyyətdə qalan şəxs xilas edilib. Amerika Birləşmiş Ştatlarında şəhidlərimizin əziz xatirəsi anılıb. Pandemiyadan ən çox zərər görən sahələr hansılardır? Ümumdünya Səhiyyə Təşkilatından koronavirusla bağlı yeni məlumat verilib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri atəşkəs rejimini pozmaqda davam edir. Bu barədə məlumatı Müdafiə Nazirliyinin mətbuat xidməti verib. Bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən istifadə etməklə sutka ərzində atəşkəs rejimini 34 dəfə pozub. Qəbələ rayon Nic qəsəbəsində yerləşən Bulun kilsəsində təmir bərpa işləri gedir. Əməkdaşlarımızın hazırladığı sujeti izləyək. Qəbələ rayonunun Nic qəsəbəsi ərazisində yerləşən 3 kilsədən biri olan və baş kilsə hesab olunan Bulun kilsəsində Heydər Əliyev fondunun təşəbbüsü ilə təmir bərpa işləri görülür. Gördüyünüz bu Alban kilsəsi Azərbaycanda yerləşən ən böyük kilsədir. Bizə verilən məlumata görə təmir bərpa işləri bir ay ərzində yekunlaşdırılacaq. Sənan İsmail, Müşfiq Kərimxanov, Qəbələ TV. Ağsu rayonu Nəngəbiz kəndi yaxınlığında dağlıq ərazidə 10 hektar sahədə quru ot və kol yanıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə digər ərazilər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Növbədə məqsəd ərazidən keçən yüksək gərginlikli elektrik xəttinin altının mühafizə olunması olmuşdur və buna nail olunmuşdur. Yanğın 20-30 radələrində tam lokallaşdırılıb. Artıq ərazidə heç bir yanğın müşahidə olunmur. Tam nəzarət altındadır. Yanğının hansı səbəbdən baş verməsi araşdırılır. Davam edirik, söz bizdədir. Filologiya elmləri doktoru Professor Sevinç Novruzqızı Əliyeva Dil Komissiyası yanında monitoring mərkəzinə direktor təyin olunub, bununla bağlı sərəncamı Əli Əsədov verib. Fövqəladə Hallar Nazirliyinin 102 qaynar telefon xəttinə Siyəzən rayonunun Zarat qəsəbəsi ərazisində Beşbarmaq dağında köməksiz vəziyyətdə qalan bir nəfərin xilas edilməsi üçün müraciət daxil olub. Əraziyə dövlət yanğından mühafizə xidmətini xilas etmə qüvvələri cəlb olunub, həyata keçirilən təxirə salınmaz tədbirlər nəticəsində vətəndaş dağdan endirilib. O halsız vəziyyətdə olduğu üçün təcili təxirə salınmaz tibbi yardım xidmətinin həkim briqadasına təhvil verilib. Dünya xəbərləri ilə davam edirik. Ermənistan Silahlı Qüvvələrinin təcavüzü nəticəsində həlak olmuş şəhidlərimizin əziz xatirəsinin yad edilməsi məqsədilə avqustun 21-də Amerika Diyanət Mərkəzində Azərbaycan və Türkiyənin Amerika Birləşmiş Ştatlarındakı səfirliklərinin təşkilatçılığı ilə anım mərasimi keçirilib. Verilən məlumata əsasən mərasimdə iki qardaş ölkənin ərazi bütövlüyü və müstəqilliyi uğrunda şəhid olmuş soydaşlarımızın xatirəsi anılıb. Sonra Azərbaycan və Türkiyə mətbuatının yerli nümayəndələrinə müsahibə verən səfir Elin Süleymanov sözü gedən tədbirin yüksək səviyyədə təşkil olunmasında göstərilən dəstəyə görə Türkiyə səfirliyinə və Diyanət mərkəzinə dərin minnətdarlığını bildirib. O şəhidimizin xatirəsinin türkiyəli qardaşlarımızla birgə anılmasının Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətinin bir millət iki dövlət ruhuna bağlılığın bariz nümunəsi olduğunu diqqətə çatdırıb. Türkiyə səfiri Sərdar Qılınç da çıxışında bu tədbirin bir millətə yaraşan tərzdə təşkil olunduğunu şəhidlərə Allahdan rəhmət dilədiyini bildirib. Aydan Rüstəmova, Qəbələ TV. Aparılan monitorinqlər göstərir ki, pandemiya Azərbaycanda bir sıra sahələrə birbaşa, bəzi sahələrə isə qismən təsir göstərib. Bu barədə Milli Məclisin deputatı Vüqar Bayramov deyib.
Deputat bildirib ki, ümumilikdə 20 fəaliyyət sahəsi pandemiyanın təsirinə məruz qalıb. Onlardan 11-ində fəaliyyət tamamen, digər 9-unda isə fəaliyyətin 70% məhdudlaşması müşahidə olunub. Stat, pandemiyadan ən çox zərər çəkən sektorlar turizm, xidmət, ictimai yaşa, nəqliyyat sahələri hesab olunur. Amma eyni zamanda bir sıra digər sektorlar var ki, xüsusən də fərdi sahibkarların çalışdığı sahələr var ki, onlar da pandemiyanın təsirinə məruz qalıb. Məsələn, sərhədlərin bağlanması xaricdən avtomobil idxalı ilə məşğul olan sahibkarların praktiki olarak dayanmasına gətirib çıxardı. Eyni zamanda nəzərə alsaq ki, ictimai iaşə və xidmət sektorunda çalışanların sayı kifayət qədər çoxdur, pandemiya həmin insanların da fəaliyyətinə imkan yaratmadı. Pandemiya bir tərəfdən Azərbaycan iqtisadiyyatının 2,8% azalmasına səbəb olub. Amma Azərbaycan pandemiya dövründə iqtisadi aktivliyi daha qısa zamanda bərpa etməyə çalışan ölkələrdən biridir. Statın sonu. Aydan Rüstəmova, Qəbələ TV. Ümumdünya Səhiyyə Təşkilatından koronavirusla bağlı yeni məlumat verilib. Təşkilatın baş direktorunun sözlərinə görə pandemiya 2 ildən az müddətə başa çata bilər. Həmçinin vaksinin yaradılması pandemiyanı tezliklə aradan qaldırmayacaq. Yeni növ koronavirusa qarşı vaksinin yaradılması pandemiyanı tezliklə aradan qaldırmayacaq. Bu fikri Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus Cenevrədə briefingdə söyləyib. Bununla yanaşı üstün rəhbəri bildirib ki, vaksinin meydana gəlməsinə təminat yoxdur. Eyni zamanda üstün baş direktoru vurğulayıb ki, 1918-ci ildə tüğyan etmiş İspan qripindən fərqli olaraq koronavirus pandemiyası mübarizəni çətinləşdirən qloballaşma sıx ünsiyyət və əlaqələr kimi cəhətlərlə malik olsa da, indi bəşəriyyət müasir texnologiyalar sayəsində daha üstün mövqeydədir. Ona görə də pandemiyanın 2 ildən də az müddətə başa çatacağına ümid böyükdür. Mövcud imkanlardan maksimum dərəcədə istifadə və tezliklə vaksin tapılacağına ümid koronavirus pandemiyası üzərində İspan qripi ilə müqayisədə daha tez qələbə çalmağa imkan verə bilər. Sənan İsmail, Qəbələ TV. İndi isə sözü idman xəbərləri üçün həmkarım Şair Abdullaya ötürürəm. Hər vaxtınız xeyir olsun. Qəbələ TV-nin efirində gündəlik idman xəbərləri proqramına baxırsınız. Studiyada mənəm Şair Abdullah. Bugün Azərbaycan Premier Liqasında növbəti mövsümə start verilib. İlk turun ikinci oyununda Neftçi və Səbail komandaları üzrə gəliblər. Futbol üzrə milli komandamız növbəti yoldaşlıq oyunu keçirəcək. Futbol üzrə UEFA Avropa Liqasında final oyunu keçirilib. Kəndlərdə idmanı inkişaf etdirək layihəsi üzrə növbəti tədbir keçirilib. Bugün Azərbaycan Premier Liqasında 2020-2021-ci il mövsümünə start verilib. Bununla da çempionatdakı COVID-19 pandemiyasına görə mart ayından başlayan 165 günlük fasilə bitib. İlk oyun günündə 2 maç keçirilib. Çempionatda ilk turun açılış görüşündə ölkəmizi Avropa Liqasında təmsil edəcək Sumqayıt komandası Keşləni qəbul edib. Kapital Bank Arenada hakim Elçin Məsiyevin idarə etdiyi maç Keşlənin 1-0 hesablı qələbəsi ilə başa çatıb. Keşlə komandasının oyunçusu Rəhim Sadıqov 90-cı dəqiqəyə əlavə olunmuş 4-cü dəqiqədə fərqlənərək komanda aslında qələbə qazandırıb. Azərbaycan Premier Liqasında 1-ci turun növbəti oyununda Neftçi və Səbail komandaları üz-üzə gəlib. Avqustun 21-də futbol üzrə Azərbaycan Premier Liqasında 2020-2021-ci il mövsümünün 1-ci turunun növbəti oyunu keçirilib. İlk oyun gününün 2-ci qarşılaşmasında Neftçi öz meydanda Səbail komandasını qəbul edib. Baxsel Arena stadionunda baş tutan görüşdə Neftçi 2-1 hesabı ilə qalib gəlib. Neftçinin heyətində hər iki qolu 16-cı və 66-cı dəqiqədə Namiq Ələskərov vurub. Səbailin isə yeganə qoluna Peyman Keşəvaraz imza atıb. Beləliklə, Flagman yeni mövsümə qalibiyyətlə başlayıb. Turun digər iki görüşündə Qarabağ klubu sabahı, Qəbələ isə Zirəni qəbul edəcək. Həmin görüşlər müvafiq olaraq avqustun 22-sində və 23-ündə keçirəcək. Noyabrın 10-unda futbol üzrə Azərbaycan milli komandası növbəti yoldaşlıq oyunu keçirəcək. AFFA-dan verilən məlumata görə millimiz Lyubliana şəhərində Sloveniya komandası ilə qarşılaşacaq. Yoldaşlıq oyunu ilə bağlı əlavə məlumat veriləcək. Qeyd edək ki, müvafiq günlərdə milli komandaların yoldaşlıq oyunu keçirməsi UEFA-nın tələbidir. Futbol üzrə UEFA Avropa Liqasında 2019-2020-ci il mövsümünün final görüşü keçirilib. Tarixində 6-cı dəfə UEFA Avropa Liqasının final mərhələsində vəsiqə qazanan Sevilla İtaliyanın Inter komandası ilə üz-üzə gəlib. Almaniyanın Köln şəhərindəki Rhein Energy stadionunda baş tutan görüşdə İtaliyanın Inter klubu ilə İspaniyanın Sevilla komandası qarşılaşıb. Görüş Sevilla komandasının 3-2 hesablı qələbəsi ilə başa çatıb. Sevillanın heyətində Luc de Jong 2 dəfə fərqlənib, 3-cü qolu isə Diego Carlos vurub. Interin heyətində isə Romelu Lukaku və Diego Godin fərqləniblər. Beləliklə Sevilla finalda qalib gələrək tarixində 6-cı dəfə UEFA Avropa Liqasının qalibi adı qazanıb. Komanda bugünə kimi 5 dəfə finala çıxıb və hamısında qalib gəlib.
Inter isə 4 dəfə həlledici görüşdə oynamaq hüququ qazansa da onlardan 3-ündə qalib gəlib. Sevilla və Inter komandaları Avrokuboklarda ilk dəfə üz-üzə gəliblər. İspaniyalılar buna qədər İtaliya təmsilçiləri ilə 13 dəfə qarşılaşıblar. Xatırladaq ki, Sevilla yarım finalda İngiltərənin Manchester United klubunu 2-1, Inter isə Ukraynanın Shakhtyor Donetsk komandasını 5-0 hesabı ilə məğlub edərək finala vəsiqə qazanıblar. Afvanın və Şamaxı rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə kəndlərdə idmanı inkişaf etdirək layihəsi üzrə növbəti tədbir keçirilib. Tədbir Muğanlı, Göylər, Məlikçobanlı və Qız Meydan kəndlərində təşkil olunub. AFFA'dan verilən məlumata görə bu layihə Prezident İlham Əliyevin 2019-cu il dekabrın 29-unda Azərbaycan Milli Olimpiya Komitəsində idmançılarla görüşü zamanı kəndlərdə idmanın inkişafına dair verdiyi tövsiyələrin yerinə yetirilməsi istiqamətində atılmış addımdır. Layihə çərçivəsində Muğanlı, Göylər, Məlikçobanlı və Qız Meydan kəndlərində 50 məktəbli uşağa futbol marağının artılması məqsədilə idman geyimləri və futbol topları verilib. Tədbirdə AFFA'nın vitse-prezidenti, Azərbaycan Uşaq və Gənclər Futbol Federasiyasının prezidenti, Milli Məclisin deputatı Rauf Əliyev və digər rəsmi şəxslər iştirak ediblər. Sonda isə geyimimə görə Prestij kişi və qadın geyimləri mağazasına təşəkkür edirəm. Qəbələ TV-nin efirində gündəlik idman xəbərlərinə baxdınız. Növbəti buraxılışlarda görüşənə dək. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən sabaha olan hava proqnozu açıqlanıb. Avqustun 23-də Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, arabir tutulacaq. Gün ərzində yağıntılı hava şəraiti gözlənilir. Qəbəldə də hava sabah tutqun olacaq, gün ərzində yağmurlu olacaq. Axşam saatlarına doğru leysan xarakterli yağışın yağacağı gözlənilir. Sonda isə geyimimə görə Prestij qadın və kişi geyimləri mağazasına təşəkkürümü bildirirəm. Növbəti buraxılışlarda görüşənədək. We'll be right back.